Türkmen televizyonuna bakalar vaktiniz hayırlı olsun. Türkmen izi programı bugün yeni bir bölümle, yeni bir misafirle tekrar sizinle olduk. Aziz ve sevgili Türkmen televizyonuna bakalar, bugün konağımız Lilyal Hanım. Kendisi Lilyal Muhammed Ali, Nineva Meclisi'nde il meclisi üyesidir. Burada olan belediye işleri, hizmetleri sorumlusu. Kendisiyle Musul'da genel bir şekilde ve özellikle Telahfer bölgesinde olan projeler, belediye işleriyle görüşmelerimiz olacak. Her şeyden önce kendisine hoş geldiniz diyarık. Hoş bulduk, sağ olasınız. Siz... Türkmen bölge milletine, her bize bakana, her görene, her işi dene. Böyle. Siz gelsek bizim 2016-2017'den sonra bu bölgeler DAEŞ'ten kurtulduktan sonra buralarda bir miktar imar başladı. Bizim de 2014'ten önce Telahfer'de hizmetler çok iyiydi. Ama bilirsiniz bu operasyondan sonra bu bölgeler haraba döndüler. Ondan sonra Telahfer'de hatta gelen kimseler görürler Telahfer'de o şekilde imar azdı. Siz bu göreve yetişenden sonra ve hatta bundan evvel yine göreviz var idi. Irak Millet Meclisi'nde milletvekiliyiz. Bu Telahfer'ce sizce Telahfer'e verilen sarflar, hizmetler Telahfer'in hakkında yoksa Telahfer hakkında bir mazlumiyet gördünüz yaşanmış? Gerçekten biz diyaruk yani manatık Türkmenliği Humsa. Yok biz Telahfer. Humsa mahrumiyet adı. Humsa dıkı yani haraptaydı. Biz gelirse Telahfer'e يعني بتفرز أين بيجر قضاء عراقتا جرق أولوية لايد كنا داعش تن صوينا يعني تحرير تن صوينا منطقة من كوبا صايل من كوبا صايل ده وقت ده إلى من على المجلس ويعصن ده ولندا يعني بزم شيء مز إلى ولندا لمن كوبا إيدا على شيء جش ما مش جنا اهتمام يوخيد كنا ولندا دخ صوينا جنا قرار على دخ مجلس ده 16'ydı, 16'da Nütrafer gene menkübeydi. Yani heble bu kararatlar var idi, biz ihtimam yok idi içine, gerçekten. İhtimam neydi? Biz bile şekliydi. Bile ama bir daireydi, biz özün getirip haraptadı, özün oturduğu bir karavana koyuyor işte. Bir bile şekil, iş işliydiler, maalesef Nütrafer'da. Geldik diyek hakkını alıp da yok kimse hakkını almıyordu. Manatık Türkmeniye hiç hakkını almıyordu bu hükümetten. Böyle. Yani neçe vali geldi. Geçmemiş bu detaylara siz dediğiniz o şekil o vakitlerde o kadar ihtimam yok idi. İster Telahfer olsan ister Türkmen bölgelerine. Siz orada meclisin nüvapta olanda bir icralarınız olmadı burada olan muhafızlar üzerine veyahut her kim ise bu kasır olan kimseler üstüne? Mesela o vakitte ben size söyleyeyim. Yani iki hizip var idi. Sayıhtar Ramış Meclisi'nin nüvabı. Yani diyek sünnük kardeşlerimizden tekaddüm idi. Tekaddüm dahi yani sarahaten bizim yani hum diyek milletvekilleri Humsa'da Musulluydu yani Musul şeysindeydi. İhtimamı bes Musul'aydı. Yani diyak bu Musul'da olan milletvekilleri. Milletvekilleri ha. Bunlara ihtimam ilerdi. Bunlaraydı şeysi. Bunlaraydı teveccühü şeyi. Biz silerdik bizim yani diyak orada. Biz çalışırdık biz idi. Üstad Arşad geliydi. Hatta onda biz gittik bu sandukul imara. Ondan hasılladık vaktinde yani biz hasılladık Telahfer'le şeye 6 milyar yarım bu caddeler oldu, bazı binayeler oldu bizim gene şeyimizden yani biz sandıkları bu taksistan. Bu taksistanıydı. İşte onda özünün ihtimam kumsu yani şeyiydi. Musul'a merkezi. Merkezeydi. Bir şükür oğluydu. İşte biz de biriseydik özü bizim terkizim heble muazene diyaruk hasab nisab sükaniye. Hatta hakkı aslan köy mesela makdiyana nevahi almi hakkın illa bu şeyde. Bale. Yani bu olmazsa bizim işlerimiz çok zahmet oluyor sarahaten. Fabiz diyen de nisab sükaniye nisab onda alıyor bir az hakkımız. Fabişkil yani o vakitte o şeylerde yani bir
Bəli. Ondan sonra Türkmen bölgələrinə baxdınız. Türkmen bölgələrində yenə vardı bir miqdar mahrumiyyət yaşamaq. Ondan sonra icralar sizin necə oldu? Yəni parlamentoda qazdı. Parlamentodan sonra siz burada gecək indi bu dönəmə. Buraya indi ki, məclis mühafizəyə qazdı. Bəli. İşte məclis mühafizəyə eləyəm, biz mahrumiyyə görürük çox. Fəhəmən nə edim, dedim, illə biləcini yallam. Yəni, çox şeylərdən biləcinədən ötürü. Dedim, ləyən görəyəm, bizim çox mahrumiyyəmiz var. Dedim, biləcini yallam, bəlkə zə Allah bir bənəmişdik qoybam ben. Yəni, tərəfara bu bölgə, Türkmen bölgələrində. Güzel. İnşallah, yəni, mən gittim Qaraqoyuna, Göbbiyyət Şirixana, bunlara xomsana ziyarə elədim. Yəni, ilk ziyaram gittim, görək, nə özləri, bizim kimi, nəfs tərəfər kimi genə belə bəs bəs yerdə bilindiriblə, bəs yer. Ələ özü, bunlar köydə, bəs büyük köydələ, bəs genə ehtimal yoxdur. Ya, hə, tamam, orada genə məktəb azdı, getox, Mustafa Usuf azdı. Xum şeyləri çox əsüktü. Çox, çox əsük var şeylərində. Yəni, bəs silədiğim kimi, yəni, biz işilə məğimiz xumsa, indi özləri biz deməyəm, hükümət ittihadiyyə bir az ehtimam elədi, xüsusən rəis uzara gələndən sonra. Lafara gələndən sonra bu mutlaqdır. Yəni, tərəfara bir şey verilə, ündü bir şey, ündü qarib nəyinəvə. Qarib nəyinəvə, yəni, deyilsin, nəşkəl, yəni, rəkkizdə məhsən nəbəs tərəfara. Hətta mındadıq, yəni, özlərinin şeysi fikri, ündü bəs şey olsun, yəni, xumu tarafı olsun, bəs tərəfara olmasın, sormaz müşkilə də gör, bəs mərkəzi tərəfara Yəni, biz razıyıq bu şeyə, biz bunun müqabil ehtimam olsun. Bu lecinədə olmağımızdır, inşallah. Mənim liqaatım, yəni, həblə müstəmirdir. Özü biləsəyəsən, əy mədinənin, əy şeyin rühü bələdiyyədir. Tamamdır. Bələdiyyə işlədi, yəni, xum mafasıl, qeyr mafasıldıq, özünə mürtəbətdir işlədi. Biz dedik, təvəssüümüz var, yəni, tərəfar vəssələndi. Yəni, var şey... Gerçək geçməyib tədən təsmimin əsasi ilmədiyinə, bəs büyüktür. Kifəh şiməli, kifəh cünubi, cəzirə, montadar, bunlar xumsı, yəni yengi oldu. Ələm çıxdı, necə ələm çıxdı? Mərkəz qaldırmıyor bu xum ələmi, tamamdır. Xədəmət istəyikənə, cəddə istəyikənə, xumşi istəyikənə. Və bu şey genə bərnəmicimizdədir, inşallah. Bəli, bu bərnəmic... Geçdi tənfidə uyğurlamaya yoxsa hələ bəkləyirsiniz? Yox, bu təxir müvazənən, hükmətlər hələ gələn müvazənən yoxdur alaqası təxir olmaq sizə təsiri olmuyor? Yox, yox, əbəd təsiri yoxdur. Ləyən əsasən, yəni xuttalar qoyulubdur. Bəli. Bəs nədir ki, nə mütəbəəsdir? Burada da unutma, məsələn, deyəməyəm, bəs mən varam, səcidə var. Yəni, bizim bir təavunumuz olur, mənim özünün ortası, özü xərəziyyət ləcnətə təxdiddir. Burada, yəni, inşallah, gələn günlər hələ 23 getdi, 23-də bizim nihayəsi idi, mütəxir idi gəlməqə. 24-də, inşallah, yəni, biz... Şeyli buxunlu, nə var isə tərəfara, bu köy Türkmen bölgələri xumsına yenə qoyarıq diyəm. Güzel, yəni ki, izlə məclis mühafizədə çox mühim yerləriz var. Səcdə xanımız, rəsli ücret təxdid strategiyi sizdə belə deyə, inşallah 201-50 bizim Türkmen bölgələri həbsi ayağa dururlar, inşallah xizmət görürlər. Siz dediniz, 2023 yıllarında bunda geç gəliniz. Bundan əvvəlki yıllara siz bir-bir göz atdınız bu projələrə, bu projələrdən nə uygulandı, nə para sarf olundu, bunlara baxdınız. Özü, bu, deyək, məşəri kə trafər siləsək, kə mərkəz sentər məsul. Gənəl bir şəkildə. Çox para gəldi bu sola. Özləri para idik verəndə deyilə, misə bir sükkaniyə veriyox, tamam, veriyilə. Bəs iş vaxtıydı. Bəs mantıqalar tutdula, imari ilədilə %100. Bəs mantıq yəlisək, 20, %20, 23. Yəni bizim, hatta axir görüşməyimiz vəli ilə, Nəcmət Cüburi ilə, Trafarda, əbədi ilə gələndə müdir bələdiyyə hazır idi. Özünə dedisi ilə, onda biz almamışdıq bu şeyi. Dedisi ilə, miyə nə qadadır səni nizbət şeyi, imarı
ترافردا ويرد الرجل 27%. يعني 27 لا شيء صح ولا لا؟ 27% طبعا تحريرden ber bugün ekimi çok azdı. 27 ne ne ipseyse ne ne de şey. اذا burada gerçek para veriyle para veriyle yani iş yoktu. İş yoktu. Ardı vakata iş yoktu. Özleri dediler hacicilendiler dediler para azdı. Gettik biz alandan soyunu ben çektim para. 2 trilyon kesir gelipti biz musulak. وقال لي سيدك كان مصنادخ يعني مصنادخ يجي سي نفس ترى يعني بو جداد برشيد بو ديار باركات من نارد إيلان الجور كان أزود بس بنا تحتية يوخت جنا مستشفى يوخت ما كاتب خمس ما مكتب لا خمس وش دوام دوام لاي بنا تحتية يوخت بلاش طلع ميجا شيء أولندا يعني حكيت جالنده قاختلني نادله وسع لاندله مثلا صندوق العمر دام جيد له بنو صندوق العمر قدره منو قدره دعم الاستقرار بترو دولار ورز لارنن يعني موارد لار شوخته بو موارد لار نشكل استغلالي لا يعني خمسة خاط في خطأت يعني من بنيش ايد عالبام يغشتربم يانمدا صرفيتلارن مشاريع لارن يعني بارا تشوخ بس إيش أص حتى سنتر ده حتى برضه كمركز يا مسلا جيلن باريا جورا إشته إيش لا شيء يعني برجدي لي ساي يمكن برجدي دخل كرامي له شو كرامي لي له بلي ساي نشكل يري له وبلي يخو بس سبع بناء خم بشي لارم إذا بو بيلا يعني داخل مسلا ده باشي من ديم يمزم مدر رارمز يعني للأمانة يعني أزلاري النار دي مش يعرف يشهدون لهم بال يعني بنادي أغا يعني والله أمين دلا يختي النار عند غير شيء اشتدخ اشت إيه لا بس وزنا بير مسنينر صح ولا تمام يعني فترة دخ نطمة جرميد وندق قصيدة من النار دخ موازنة يو خيدة بس حتى بزم بس برلمان تولندا موازنة يقرروا لهم بعض بيلر ده فبو جنب تراكمة تولد بالا بو تأخير عند بزم عند كم برضه مسؤول دور هلا مستشفى الجمهوري دنا جسر الثالث يعني ده أو خراب هلا بو أول ما هذا سيز بيل تخطيط قرن ده قرديز بالنار بو مستشفى لار بترمغة من نار بخ إن كن سلمنا شيء جيتش بتضمن الخطة يعني شليلة عند كنا شركات تركية دخشلية بله ها اكي مستشفى ده مسؤول ده خلانlar دخ يعني yenge tutuyorlar مستشفى yoksa bazıkilerde yüklediler ben sinenen selam yenge de başladı parası çoktu yenge tutuyla geldiğim فعلا o مستشفى çok eski مستشفىde يعني görüşe خمس كرفانات ha لا احد لي ساي işte على اساس bir hamle var رئيس مجلس بيقول دخ سيليد شنان لاردي لا كرفان قل معصم بس بلي سي يوز اساسا مستشفى خمس كرفان اذا كرفان بعلم هاري جدا اذا بديل المصة غير بر بديل ولر حتى من نار شي لا لا قالر بر مشكلة ور ارتضى قالر مغا بس اوزلارنين يعني خطالر بو قلم موازنة دا يعني ابنية ور مستشفى لرا يعني بالا تنمية الاقاليم جزال بنن يعني دا مسلا دا بو مسل مطار كورولي بو مطار تابع لي سيز جورسيز نجاد içinde اعمار işler من ملفاتنا aldım مطارı وخميس günü bir ziyaram var içine inşallah bu خميس لان görse her gün bir mesul geldi yedi bir mesul geldi من gitmenem ziyaret elemenem kematar elemenem ide evliyet olmazsa alım altında فقور مكتب الاستشاري سن عقدين مبرمج كمين عنده غيامز انه يعني شلاس النقشنا يعني تبحوا برجون مطرق يشمياخ برير استبري رطة بالا يعني اولر بشيلر شيل لان شارع اولر نصوينا اذا مطار دخل فمن تابع لي بام وان شاء الله بس يعني تمني له مطار وصن يعني قرطلسون بعلم دي بزو طاي جيدنجا بطاي جيدنجا يخب مصول وارو مصولو انجاز جوريا من ييريه بس خميس جون ان شاء الله برزيارة ومارش
لا استسايز خونا سوين بر يعني هو قالوا بينا بر نقابة ستة صايحة أساس قدرم زس يلرم يمن بيرمنم تصريح إذا جيت مثلا باشن ده دور مثلا بزمنا نانا لأن خم تقريبا خم معاون ومسؤول عن الملف المطارد خ ومستشار قصي وندخ أبرا ملمجة مع مكتب الاستشاري والعقد المبرر من نار استيام قورم قل شعرم ده يرخد خ نسبة الانجاز خنا غضاضة بالا مطار bilse takriben bu tamam buyurduğunuz kimi kamil bu bölge faydalanır. Hükümetin de görürsünüz daha fazla ihtimamı var bu kez hani matarın bitmağını hatta reis-i vizaranın vizaretin naklin çok ihtimamları var. Sizler bu matar bilsin hatta bu bölge halkına faydası olsun. Sizce bu matar inşallah bu sene biter? يعني سيزا جيران بلغيلار يعني جيران جورشمال يعني من جيران. رئيس مجلسنا محافظنا ليد لبتر بتر بتر بس من سيسي لعظم كم يعني من يلي إلا جوزو يقلنا جورسن من يشت مزل علينا بالا يشت مزل علينا ها حجي ondan sonra geçek bizim burada Musul'da var yerler مشاريع yapılıptı yapılmağı var büyük büyük projeler, meşruiler burada Musul'da Musul'da yahut Türkmen bölgelerinde meşari strateji diye büyük meşruiler var bu sene inşallah yapılır biter. Özü aynen yarayan bize büyük büyük meşruiler tavsiye var diye ve 7 kilometre. Harda Musul'da? Musul'da hem yerler çıkar geçer karakoyuna, trafara çıkar, gelir vurur Avgenni'den. Yani 7 kilometrede. 7 kilometrede. Yani bu tavsiye bir şey belada açar bir şey. Bale. Ya alamı yani biraz alam bahs bilmi neşe de tavsiye kur haydi yerim gider bir şey. Ebed kim saniye yeri gitmez. Yermek mesela sadece. Bas mücerred onu إدام محمل لامي دخلتهم شيء فلازم طاية أتشاصي حتى هالك شيء عندي قالي سي مية مثلا من دي قالي قال مفتدائرة راجع لما مش خم دي موظف العرم خمسة دي من قال ما أدري شيء تقاعد شخم بير بغدا شيء يميوخت قطعت أرض ميوخت وحق ضخ تعبي اللي بدولية تعبي غير أخير ذا على الأقرب يرى على روزنا يعني بو توسيع الصاع والنار حق خمس شيء أولر تصوري لما نوجينا رخير توبلانتم مدير بلدية مصول مركزة ديرم حتى تقاعد لرا فيرسي تخنن تخطو تقاعد على المعضة من ديدو قرار على اللوخ من شيء لادم ديدم تقاعد لرا مجلس محافظة ده على اللوخ حتى تخطو لين تخطو بمسكين يعني ديد عالم بير ما عدل بالشيء يعني خم بخزمته نال ضير بزم درجة أولى بريسي شهدالارمز وار جرحالارمز وار إيه قاري برضه موظف لارمز دخوار هم سخش فابو دخ كم سكيم سدان عالمي يعني هرك شيء حكومة تاند بو حكومة تاند يردخ شوخته يردخ كمان هرك شيء منطقة صندا قال مي ترفار عالمي مسول دا ولا مسول جيدي ترفار دا نالي هرك شيء من منطقة صندا علي لا يعني بهلا مسول بو بر سترات اكين جد خ طريقة تنمية بقول بيوك مشروعته بها قصة يعني بو إن شاء الله يعني وزي بشريت لبع سير ذا يوش يوش بطريقة تنمية يعني إحياء إلى رصديم خم بمصول الكوال يعني مصولا مصولون شيء سندا قالي هم يول ده بالا هم دخ شيء ده قطار يولا قطار سريع يعني كده كشيء ده فبزم يعني مصدان قالي يمكن شيء ده جيتشي كسكتن جيتشي زمرة ربيعية نغط özü demiyor bir şekil indi bazı taraflar diye bize uzak uzak değil ki bize bilakis bize aynı sahirden de oradan orada şey olsa orada da Hüseyin olur yani bu yollar olsa tabi merkez kim o çarşı kim olur çarşı kim olur yani şey olur ile abad ma yumkin aydi amile yani muhtaç olmaz ki batala kalmaz yani mesela itimad edemez vazifeye işte bu bir küçük şey açtı özüne şeysi gelir. Böyle. Tarık tenmiye takriben 12 muhafaza dediler yolum bitirdi. Bizim Musul işleyip de bunda her yeri çiftliğiniz. İşte üzeri bu
alan özün şiliyen şirkel münfide baha şiliye şiliye çıkıyor. Yani buradan... İyi şey bitirir misin? Sol ahir merhalede? Ahir. Bes ne de ki şey tasmim cavvi alıp tıla. Yelip tıla özün. Yolu resmi yelipler. Resmiyet yelip tıla. Hatta رأي الجزيرة بعدين جيت شيء بمن العوارض إذا شيء إذا ربيع كون ده اعتراض إلى الذي لا بس ليس يخطى أي اعتراض وأي زرر دخ يخطى بس اشتناده أهالي بالميلاد طريقة التنمية بالميلا فكرة العروة أصلا يعني أزلنا أول مبتة برأز أزلنا شيء ولا بس خم من نرى حتى إذا جي السبر بلا شيء خمسنا تعويض ور يعني برسن برشيسي جيت قالدر الله لأن بو يول ديخ نسي ليخ بو يول عالمي ده ربطي لي شيء ديخ شرق غربة بالضبط بشكل برضا طريق تلميدان برأز أولا دوناق ديديز يير داغتماق يير نخيانا دا مجمعات سكنية وار أولر مثلا أجز يير ويرمق يوخيسا إمكانه وار حتى o günlük reis vizara gelende Musul'a mücemmə səkinin Hacar əsasını qurdu. Bunlarda ha qızlani. Bunlarda da imkanı var. İstər vətəndaşlar olsun da bir miqdarını millətə satmağa. Bunda da qurduyuz. Yəni bir plan kimi hətta mütəqaətlər gəz yer olmasa məsələn bir şey də alsınlar. Bundan fazla mücemmə səkiniyə tutmağa Musul'da var projeləriz bu şəkildə. Var indi كش يعني ور بجماعات سكنية مشاريع إلى مخ مصلدة ويعني بلا فعلا بيوك مشروع طلا ويرى رضخ موجودته وأكثر شيء دخ شنا جلنا شركات تركية هذا بس شركات تركية عن خبرة صور يعني إيش اللي بتبي إيشها بالة فغزلاني يعني ب بيوك مشروع تمصلدة ب خمس سنوات خوزع لانر يعني ور نسب توزيع نسب شهادية وار جرحية دخوار موظفين دخوار يعني كامل وار بو عند بشرات لشنة بشريت طلع غزلانية قال إن جنر دخ كوار بندخ إن شاء الله توقيع عقد ولا نصوينا جنا إعلان ولا إن شاء الله بالا بيك مشاريع طلبنا بو زراعي رر علم سس ست زراعيه رده اي تطلار بو دا بر واقع حل oldu hükümet indi bunlar başladı özlərini istimlak eləməyə musulda da çox ziraai yerlər var çox ziraai məntəqələr var bunlar da avraqlarını sunurlar belədiyə hətta özlərini istimlak olsa bu icralar hər yetişdi والله اشتا ازلاري اجراءات تييري له يعني من يعني تابع لي بس بونا سوري بس ما لفتخ هاي يعني مزداد قالي هم مراجع قالي هم ده بزو طريق ك مدرالار جوري يعني دي مجرات يظهر يرشتها يعني بلي سي بر فلاحن او مزارع بردون مداجي كدون مداجي كدون مداجي تشوخته بس وزي كدوله بيرد استملاك مثلا 200 اللي بو برأز شيء أولب تشكاليات أولب تا يعني دي بغضا معنى بغضا شيء ينبر بس بو شيء قلانا هاري جدر برضا حكت يعني برمشكلية لنا هاري جدر يعني اوزي دي بس سن بو مثلا ساني بردونامي ور بدون من مسموح تسيا نغدي لرسي نغدي تختار 400 متر مسموح اي شوخ دي لر 400 متر ده الكي والي 250 ها سوينا او تاي يلا 4 oldu مكين 400 oldu هلا بدخ موافقة رسمية قلمي بتاخلم جا 400 بالميام دخ يعني بو اخير لقاء مدير بلدينا برضا يعني تطوي بو 200 بو 400 ديخ بالا قلعنا نشكل دولية تملك دولة نشكل دولة تعويض ويرير السوزن بيرماز يعني ب هلا ور شنا صفلاش مبتلا بالا ست اند بر قصة ارى مزور قصة بر اردن سؤالات تكرار دون ارخ عزيز و سبيل تركمان تلفزيون بخلار مصر شنو قصة بر ارى مزور قصة بر اردن سؤالات ارداد دون ارخ عزيز و sevgili Türkmen televizyonuna bakanlar tekrar vaktiniz hayırlı olsun. Siz kısa bir ara almadan önce silahçılık bu ziraî yerlerden bunların istimlakini
Bunlarda da bəzisində xədəmət yoxdur, bunu təhtiyyir, altıb işləri. Bunlar, bunlara bəzisində yetişməyib hələ, bunları ha zaman yetişir, qoyubsız bir plan, xizmət görməyən mantıqlar, istər ziraiyə yerlə olsun, düşmənin yerlərin olsun və hətta bu tabi olan yerlərdə bunlara xizmət yetirmək. Bu, rəis uzara gələndə, yəni, hər kiş, yəni, kəmil vədəyi gördü, ayladı, bildi, nə var, nə yox. Bu bölgələrdə itlaq elədi cühdül xədəmi. Bəli. Bu cühdül xədəmi xüsusən bizim yəni bölgələrimizə çox yaradı. Bəli. Cühdül xədəmidən əvvəl sizi bələdiyə olaraq, cühdül xədəminin işlərinə gəlir. Siz bir bələdiyə olaraq, bələdiyənin bilirsiniz əliyyəti var, işləri var, hər məntəqədə bir istər qismi olsun, istər şübəsi olsun, orada əliyyəti, xüm şeyləri var. Bunlar tərəfindən var bir bir həmlə bunlara yetirsin xədəmət bilirsiniz. Bu bələdiyənin boyunlarda xizmət yetirmək. Hə, cühdül xədəmidən əvvəl. Özlərinin dediyi əliyyəti, əliyyəti, yəni 2014-dən əvvəl çox idi. Yəni, gerçəkdən bizim bələdiyyəmizin çox əliyyəti var idi, yəni, imkin də xəbəriz var bələdiyyət, yəni, tərəfərin bələdiyyəsi əvvəl çıxdı kəmil mühafadət neynəv, yəni, həm nadafa idi, həm xidmət qəddimləməkdə qıltaydı. Bəs ondan sonra, işte, dəəc geçəndən sonra əliyyətlərin bəhəsini salmışdılar, yəni, bəhəsini yəni, gətirdilər, özləri qaldı, çıxartdılar, ammırradılar, bəhəsi də əsasən bir şey olmadı içindən, əsasən musul çəkdi. Əktarın, yəni, vaxtda, təhlil vaxtda özə pardı yanına, nəfsi tərəfərin şeysi. Və imkaniyyət indi bizim belə deyəmiz... Dönmədi bunlar? Yox, sonra... dönmədi, dönmədi, qaldı yanlarında. İşte bunlar da mühtəci idi, bunların da yox idi, həmək qaldı yanlarında. İşte biz öz mərkəz, o haqqada özünü tutdu. Yenə bu imkaniyyə, bu, yəni, az imkaniyyədə, yəni, rəvusul ilə şey, mən deyiməyəm xədəmətləri %100-dür, yox. Yəni, bəs nədir, nə qədər özlərindən... Üzrəklərinə görə parkdır, yeri deyilər. Yəni, parkdır. Bəs bəhəs gəlirsək, gəlir, mətələn, müvatın bəhəs yerlərdə yerişməyəm, yəni, deyək, xədəmət... Su olsan, şəri olsan, kəhərəb, hə. Xumsanla deyək, yerişməyəm. Və bu, sən burada, işte, yəx, özün xuduya qoyarsak, təbələrsək, mütəbəəy olur içinə, bir, axı, özü olur, olur, bəs işte, bir çıxıl xüsusdur içinə. Xüsusatən, yəni, o fətrədə, yəni, bir az paradıq az idi. Bəs indi, inşallah, silədiyim kimi, bi'aunilləhi tə'alə, qoymanıq bölgələrimizdə, yəni, qalsın bir nəqız xədəmətə. İnşallah, Allah qüvatı ilə. Bə, inşallah. Cühdül xədəmidən siləşdiniz. Cühdül xədəmi qurulduqdan sonra Əraqın tüm xum mühafələrində, vücayətlərində çox işlədilər. Sonra da Musulə da gəldilər, Musulə da cühdül xədəmi quruldu, Musulə da iyi işlər işlədilər. Bu günə qədər bu cühdül xədəmi yolu ilə nə işlər yapıldı Musulə, nəyinə vədə deyək? Tamam, özü bu cühdül xədəmi çox-çox fayda verdi kimi, mən səs edeyim, köylərə, bu deyərək təcavüzlərdir, mətələn, təcavüz yedikdə bəs vaqə həl olubdur, tamam oldu bu. Burada cəddələr var idi, su, yəni, Çox yaradı cühdül xədəmi şeyə. Mərhələli ulu işlədilər. İşlədilər Musulda, işlədilər xum atraflarda, bizim bölgələrimizdə xumsında işlədilər mərhələli ulu. Mərhələli ulu da parası şeydən idi. Mühafazdan yoxsa Bağdatdan? Yox, Bağdatdan idi. Yəni, verdilər, pak verdilər, o işləndi. İkinci ziyarası Dövlət Rəisi Vüzara buraya, Çıxandan soyunu baxdıq, durdu cühdül xədəmi. Yəni, səbəb deyiduq, nədir? Səbəb necə durdu? Deyidilər, həvvəlləndi, para mühafadalara. Hər ki, mühafad yanından qasısına cühdül xədəmiyə verir. Gidən hafta bu mələfə, bu şeydir, müdir Turqu Cüsur, Radvan Şəhvani, özə də məsul bu mələfdən, getmişdi Bağdada. Deyib, tamam, özünə orada vəkil deymişdi, gedin başlayın, biz ittifak elədik, valilərlə, hər kişi şey, taxsus elər parasını. Gəldi, özü başladı. Burada bizim bölgələrimizdə hələ başlanmıyıbdır. Bu, cəddi seyliyə mələsi. Bəs özü gəlib tuxumsına. Burada kəmil işləri, yəni hətta aqıd eləyibdilə müqavirlərə, nüşiləsinlə.
تمام. بلديات أطراف دياخ ها. منار إيه لبتلا بس كتخصيص هلا محافظ أمري لا مبتب التخصيص إشتا برشباطي أولد من قرشتم شينان بأضمنان ديدي بس بالنسبة إنا بزنكي منطرة بس قالد بزم أطرافمز على أساس والينا قرشم دي منار دخوير شي يعني شلا زلنا أمر ويرز دانا أمر ويرز دانا حتى شلا سنة ليهم gördü o giden hafta yağış oldu maşallah çok şükür Allah'a yani bu Rabbim bir şeyse de bes yani çok yerler gömüldü. Bunlar hus hutuya geçmişti. Bunlar olaydı vaktinde bu yani bu iş olmaz. Bale. Fe özü biz mütabaa bu mevzuğa önü bize verdiler müddə bir özbu abul atraf diyeli bir özbu 10 gün başlarım başlarım ile men aq deyelim. Fəmillətimiz həblə soruyor bu cöhdül xədəmi. Xüsusən bu tilalığım kim mütəcavüzlər au məsələn nəfsi əmr vaqı olub tımınlar. Mınara biz buradan sizi qanatizdən tam nüyük inşallah gələn günlər biz mütəbiğim mavduğu inşallah qoyarıq başlasınla şirəsində. Bəli. Müvazənənin bugünü kimi təxir olması محافظن تخصيص إلى مغنى إطلاق إلى مغنى بو برانا تأخير أولماز يعني محافظة دور برا إدابلر ويرسن موازنة دها فضلة جيش قلصة أوزي موازنة مع طول يعني صوت لعنا بتشنا ربلر دي مشي آجلا عاجلا جلان ده بال بو متهيدة فأوزي أكيد صرفيلر صرفيلر لأن أوزي هبلا بز أوزي استضافية لين دوشي اللي معنا بران وار محافظة محافظة دي معنا بران وار يعني أي إيش أولده دي معن بارن وار فبما إنه وزنهم باراس وار إذا مدرر لرفي رندا أمر إيش لمغه شل لا اعتبر وزنن جاي وارم ده وارم ده وته يعني جالر موازنة إلا جالر بالة فيعني عقلم جا تأثير يخطو وغضاله بس أمر استية بالتنفيذ يعني ها رئيس التنفيذ المباشر محافظا أمر استية مشاريع متلكئة يعني حتى رئيس الوزراء bir ihsaiye o günler çıkartmışlar takriben 100-200 meşari' mütelek var idi. Bugün hükümetler Humsna emir verdiler bu meşari'ler başlasın içinde imar helasıdık gelen yıllara diler özler inşallah başlatırız bitiririz özlerini. Bizim Neynova'da genel bir şekilde ve Türkmen bölgelerinde var ise eğer özel bir şekilde vardı meşari' mütelek yani yıllar oldu durmuştu bu projeler siz özün təbələdiniz bu son günlər başladılar içində işləməyə. Mən bu lejini alanda, ilk alanda dedim, miyə gətirin məşəri'l müncəzə və məşəri'l mütələkkə. Güzel. Dedim, hər kişi miyə eləsin. Tutdum bələdiyyədən. Yəni, xum dəyirlərə xəbər verdiniz. Xumsu gətirilər, verdilər. Baxdım, məşəri'l yəni, mütələkkə, xum dəvairlərdə var, yəni, sarahat xumsun da var. Nisbətən mütəfavvətdir. Bəzində var deyək 30, bəzində 25, 50-da. Veribdilər özlərinə də yəni öndər əvvəl veribdilər, öndər səni veribdilər. Yəni məşəri mütələkkiə biz yəni bizlə mühafiz bir şeylər bir təavun ortamızda önü lazım məşəri mütələkkiə qalmasın. Gözəl. Gördünüz də buna bir sürəş qoyduyuz. Fətrə bu fətrə qoyduyuz gərək bu fətrə içində xum məşəri mütələkkiə bitsin. İşte burada nə oldu? Dedik biz çıxarıq ziyarət meydanı yamanlara. Güzel. Çıxarıq özlərinə müqavimlə başında dururuq. Diyarı bu müddət yamandan sonra icraat var qanuniyə yerir üstünə. Güzel. Fə gördüyüz deyim yani başladıq ilkəvəl bir söz adam ilkəvəl başlar lazım mantıxasını görsün. Hı. Bizim ən büyük müşkilimiz bu yol idi. Yani Tlafar Musul yolu. Musul yolu. Bu Tlafar Musul yolu 2 il oldu məşhur. 2 il يعني مبلغ دخ 8 مليار كسر يدم انجاز دخ يعني بو يولد دخ يعني ديم 60 adam getdi 60 adam az deg يعني بو من بو مقاوله işte gördüyüz dıxı eşitdiyiz dıxı özün görüşməyiz göründük ha gördü yani men istiyam ayliyam bu adam yani neden olmadı niş hassilami nubğa da havadı tuğlu özü تصوري له هلا مقاول جرمة مش تلا بغير سنيور لا مش تا خبر واحد سيزي جل ما غزان أزنة مدير مباشر خبر رامش ترى دوان الشهاني ديدة أزنة تسبح حاضر ولا صي جل جرخ ناد حكاتي إيش تا أزه فراسي جيد بتحج جلاني حج جلاني إنه أزنة نجم الجبوري سوز ويربت أزنة بغير إضافة إلى أزنة
ودخل إلى مبتقى على بطبيلة إضافة مشروع إضافة لسن يوصل مبلغ مبلغ وزي يعني ادعي لي أنه أطاع تخسفت هذا الشيء يا بس شو خسر في هذا؟ شو خسر في هذا؟ أنه تربع صغير شكل شخطة يبزي عنده بعمره يرشتو وز دراسة إلى ما دي يرى ألان ده حكاد برضا هذا الكساية توني لاده من إلاده نشو عنده تشخ مع هذا نشو عنده تشخ ده نشو تنس فحص تربية لي عنده نشو تشخ مع هذا بشي يعني حجاج صراحة شتا بز خوزنا مهلا بيربوخ وتابع لارغ تخوزن وإن شاء الله بلك بز تمني لارغ وزن بترسن يعني بز استيوغ بترسن وزن بزن برشي مزيوغ تبلع سنجا بس أرواح ناس بس إذا ما نخصك طول مغاد طبي جناح طب بونجا هر سورجتا قصبر فترة دا يوريغ بر حادث والي بونجا أدم جيدي بندار خبصة قرداش مزدار عم مشاغلار مدينة خاخدلار جناح بر جز بارادان اترى بو جانلار جيدسن ست طلفارند اطرافند بر حوالي يول الى بخ استيدلر منا الى فتردن اول بز استاد عدنان نصايغ سلامlarımız olsun özünə görüşmə yapanda dedi yollu özün Bağdada burada Musul Nineva yorinan hatta icraat kamil taksiz bitsin bunlar siz bunu gördüyüz geçti bu tenfizi inşallah إن شاء الله بعون الله يعني طرفارن حولي سه مصلون حولي سه مصلات خور حولي خور حوليها جيت يعني ببر تخبر أنا مل اشتبه حولي لا يعني بس بسيب قرطلور ببيك مركز جيش بس بيك سيارة لعنها يعني يزدان يازا أولن شيء يعني راحتي على رصي بطب بيك مش مشروعته يعني بحولي لر لين تكاليف لر سام بلي سيب النعرم شو خولر شو خولر فبز متابع بموضوعة إن شاء الله وانا خلص والي جورندا يعني عندي تقريبا نهاية سد بتر استاذ عدنان حاصل النهاية سد طلفارن مصرون دخوت استاذ عدنان دخلي طرفار دخ يعني جنا نهاية سد بتر تصميمه كامل كتنفيذ يخ تنفيذ تنفيذ يخ تصميم تنفيذ تصميم وار إلى أنا بتتصميم يعني تنفيذ بشتغل نبتشنا يخ تنفيذ بشتغل نبتشتا يعني إجراءات اللي يغب بتار بشتغل تنفيذ عقد حكيت خمسة عقد عند شركة نعم شركة شيء شلبته بالضبط يو خرجت بو إجراءات تعدل ها يعني مثل الناس هون إعلان لله شركة لله يعني كم أنا عقلهم زي كستيرر İkisi de yer. İkisi de yer. Böyle. İkisi de yerden bir rapt olunur. Böyle. Bu vali sizinle ister meclis muhafazanın olsun. Bir ikinci de Türkmen bölgeleriyle var şeysi yani anlaşmalığı mütehavundu. Valla nefesi parkta yani. İndi kim parkta? Parkta indi kim yani. İki kere ziyara gelipti. Çok iş silahı, ilahı, racol. Yani ben sözde, hatta reis meclisde. Yani ne kadar adam geliyor, görüşü bilesince, trafardan ise, herkes sehline odan ise, herkes bu tayı Türkmen mantıklarından ise, yani racol istikbaliyle, bazı şey rasen, yani oturu, biz oturu halliyle, bazı sıdık kitabı yazı, bazı müdürleri çağırı, yani reis meclisde mutağın nefesi, Türkmen neredendi, muhafız nefesi, nefesi bilemiz çağırdı. Yani indi kim görün bu gözlerinden bir şey gir, inno sehliyle amırlar. Güzel. Aval Musul'da var idi 2-3 müdür am daire Türkmen. Bunlar oldu. Sizden bir hareket bunları döndürersiniz. Vallahi inşallah olur. Yani siz giden hafta şeyde meclis muhafazada biz şeyle adık, tasvitle adık. Üstad Sabaha, müdür kahraba taraf. Yani bu bir incazdı. Bu müdür am derecesindeydi? Müdür am derecesindeydi. Müdür kısımdı, bas müdür am derecesindeydi. Müdür la tarafta üstadım. Yani bu da bir incazdı. يعني بتركمان ملاتنا وإن شاء الله ضجرين جنر إن شاء الله يعني هجر صحة إيسا هجس تربية إيسا أقسم لروار تربية دا صحة دا ور أقسم يعني ولد مدير عام والماض معاون وار مدير قسم وار يعني من دا إن شاء الله إذا يعني بزين أغدا قس إشتا بزم ديم تعاون مزدما ساجدا أستاذ حسن دخ يعني رجل وترنبغ بلا سنجا بس أكيد نفاسي جانا ور بلا مسشا gene bu bölgelerimiz bizim yani getirek adamlarımız bölgelerimize koyak. Yani bir seysel merkez mühimdi bize. Çok mühimdi. Adam da hakimek bir yerlerde. Tüm millete yarar. Millete yarar yani. Benim de hışım sehiller de yani. Ben Bale. Kumsuna şiirince yok adamım var adamım şeyler özüne. Yani bu şiir benimizdeydi inşallah. İşte biz, siz görüyorsunuz. Şimdi biz gelen
meclisin oturmağı ixtiyar aqdiya ve nevahinin şeysin. Müdürün ve şeylerin. Kaymakam? Kaymakamın, hə, bu gelen günlerde. Bunlar hələ... Yok, yok, bu zaten şavağır olanlar, yani boş yer olanlar özlerini koymağa. Bəli. İndi bircha soyun toplantım var, giderim işte bu mal şeyden işten ötürüm. Hə, bəli. Bunlar bittikten sonra var idi Qərbliyində vardı bəzi dairələr istəyirlər, yani tamamen müstəqil erirlər. Baxın, necə məsələ elektrik, kəhrəbə bu Qərbliyində vardı. Ya Üstad Sabaha qoydular. Sayğı selamlarımız olsun ve təbrik edirik özüm buradan da. Diğer dairelerde deyirlər hələ sözdə var, istər tərbiyə olsun, istər səhə olsun. Var bir belə fikrə bunlarda xüsusən var Qərbliyində var? Özü bax, yani biz Qərb Neynəviyə var var. Bəs mən selə aldığım, indi Üstad Sabahın aldığı atraf Musuldadır, mərkəzdədir. İndi mərkəzdə oldu Üstad Sabah. Biz seyləşməyimiz bu mənasıblar deyirik mərkəzdə. Tamam, bəs mərkəzdən ayrı. Qərb Neynəvə kimi bir ayrı bir mühafaza kimi. Bəzdəbə, bu mənlar oraya. Oğlay bunlar. Müdir İstihbarat Qərb Neynəvə, şuun Qərb Neynəvə. Əskəridən onun var, mədəni dairələrdən. Mədəni dairə. İşte biz ala əsas, yani kətərbiyə, özü müdiriyə. Tərbiyə, saha, saha, sağlıqa. Saha, eliyə Qərb Neynəvə. Mənları, xumsun, yani tarh edib oq. Vəzirlə mən görüşüm, şey sahadan ötürüm. Güzel. Onda da xoğaxında verdi, racur muvaffaqa verdi, yolladı. İndi yer var, yox, icraatda yeri, yani bu icraat yeri sahamalı, inşallah olur. Tərbiyyidik, biz tarh elədik, yana deyiduk, Qərb Neynəvə. Biz sən bilirsən, indi gəlsək, Rabiada qısımdır, Trafarda qısımdır. Bildi? Yani Rabiada da qısım var, Trafarda da qısım var. Bağışlı qısımdır, yani xüsusə qısımdır. Gelse musul şeydi. Burada biz ne nero? Biz bir olsa müdiriyet Qərb Neynəvə. Neynəvə terbiye olur. Burada bunlar xumsa. Bu mantıklar buna bağlı, olur. İşte bir şekil. Bu yani çoktan da bu şeyimiz. Yani bu fikre vardı. İle parlamentoda biz tarh ilerdi. Orada diyek o ada gördük hürmetimiz adamlar o seyriyek. Bu fikri seyriyek. Dedik siz bir şeyriyek misiniz bize? Yani bizim dilimiz türkmendir, sarah. Bizi eləmiyle, bir şey eləmiyle. Ya özün bağlayın bir şeyə, verin bizə. Güzel. Ha. Bu fikirə bizim idi. Bu fikri gətirdilər, tam neyin ədilər, xumsun, Qərb Neynəvə, Qərb Neynəvə, Qərb Neynəvə, sormaz, biz razı yox. Qərb Neynəvə olsun, bəs xumsu... Mərkəz tafar olur, gəl çox fayda görür. Bundan da xüsusunu, yəni biz eynən büyük şeyimiz, eynən büyük tumxumuz, hədəfimiz, yəni trafar şey olsun, muhafaza olsun. Bu hədəf, bunlar təmhiddə bu trafar muhafaza olmağına? Bu təmhiddə, bu inşallah olar. Ləyən bizim xum şeyimiz, yəni işləməğimiz, ünlü trafar muhafaza olsun. Yəni xum cühdümüz salıyıq, yəni ax, özü yanlarında çox asantı eləsələ. Bəli. Sən pək bilirsək, yani biz diyek herkes istesek istemezsek humu tayımız bu tayımız Arap'dı. Bəli. Biz biz yani gerek Türkmen merkez. Merkez humsu Türkmen'di. Ve özlerine bir az zahmet zahmetli yani. Zahmetli yani. Ve biz burada bunu iyi diyenden soyunu zahmet olmaz artık. Biz özlerini çekeriz. Biz çekeriz özlerini. Gelsinle. Ben seyredim de bir kerem yani bir mülatafıya seyredimizde. Dedim kim diye biz olduk muhafaza kim diye muhafaza Türkmen olur. Türkmen olur. Siz çoksuz saytırıpsız iki gelir. Biz ne dedim? Biz burada yani Musul'da Musul büyüktü. Artık idam yok mu mantıklar kaldırmağa? Yani ben benim adamım idam mı gelmeğe? Yani millet yorgundu. Çok yorgundu ki bizim milletimiz. Nec biz getirmiyoruz ile oraya ayaklarını. Nec geliyor özrəri, geliyor raciəliyə. İndi biz riayeyi mesela orada trafarda açtık. Riayeyi ictimaiye. Muayene işte ala bu bunu açığa gene merkez iriyak. Yani bunlar da sen bilirsin. Alaklar kalmaz mı Sultan? Kalmaz üzleri indi. İndi mar'amız riayet el mar'a mübaşırdı Bağdat kim halları Musul'un halı. Ha. İndi nefs riayet rical dıxı nefs halları Musul halı olur. Gene mübaşır Bağdat. Kısım olur. Ya kısım müdiriye kimidir? Müşkil. Yani bunlar kumsun fasır eriyip o. Burada bizim müşkilene geliyor bize. İşte yer
شيله مخير تخصص لما بس الله راضي وصن سيد القائم قلنا استاذ خليل ابو حيدر وجه لي غزم زبرد السلامس رجل على بعر بشيه بمهمه يعني زورنا حقنا يردبر يوزلرنا يعني نشكليسة حتى قوي يوزم بربناية بس قالدرسن بعضا قلنا سونيا وش يواش وار تخصيص وار شيء يير وار ما شاء الله توختة بس مجرد يوزن تخصيص بزخ موجود خ محافظة دا يوزلر قوي عرضم تنمية الأقالي تطلع يوزلر إن شاء الله يعني بربرمزة خمس بربرمزة يعني تعاوني إن شاء الله أستاذ خليلن قائم مقام أصالات أولماغ وبر ور بر بر يعني خطة هذا بلان ده Valizde, özünde vakaletten de yazacak. Vakaletten de şimdi bu gelen celsede inşallah şey olur artık. Yani asalaten olur daha? Asalaten olur ya inşallah. Ha inşallah. Tlafarın müsteşfası, müsteşfel Hüseyin bu daha da kaldı bitmeğine. Koyup siz bir müddet tamamen her zaman biter, teethitiyle. Özü ben size söyleyeyim işte, pek bir itirafar milleti mukavul ambardandı. يعني أوزي دي دشندا كيكرم يعني هاد بولد يوم بركرم بالي. رئيس وزراء قال لنا سوينا إضافة أولد شنا تقريبا ونيد مليار كمرحلة ثانية إيش رجل شلية بركة يا الله أوزن بزخ متابع خو موضوعة بتر روزن بركز بيل بتر بيل بتمدى والله زحمات زحمات زحمة يجزني هي سندا بالي إيش أوزنا بز تابع لارو قدا روح يانا تدي من نسيت سيرم دي مشاريع متلكئة من النهاردة جامعات لفارن جامعات جامعات يعني أستاذ عبد العزيز وجه لي تحية مرضى رجل فعلا رجل شجاع يعني خم قابل على الدوقيدة سيب جامعة بر واجه هيك من اللي هم واجه هذا هم ضبر شيء يعني منشكس يا سيرم برحضاري برشيء جزال بربيوك بربيوك إنجاز إنجاز ترفرا إنه جامع وصل برجل لندق بس مع صواري ده لأن تعبي لعد كنا للأمانة ديم يعني خم يعني من لا توكل يلمس ياس عضلة خم النار ندخ هرك شنو بس يوز مباشر إذا شينن وزارنا فأبو أخير شيء يمكن محافظة تخبير ده بإدارة اقتصادنا شيء يعني الله رازوصن كتأكيد كشيء وأهم شيء دخل السيج لعدة شيء سن جامعة يعني جامعة سن ببربيك شيء ده بدخ باك بربر إنجازي دوزنا وإن شاء الله يعني تمني لا روح هلا لأنه إذا ما طول يرن عالضة استر أرتخم بلا سن جا قرش ما جلن قلنر لازم بزدخ أرتخم وسع ليخ جامعي يورنا شيء سابق بس كيف أقسام أجمع ور شو أقسام يوزق ستي بزق إن شاء الله يعني تم تشور لغزنا إن شاء الله مصولدا gelen günler var تعقود تعيينات بالله geçen süreçler diye خبش محافظة olmadığı için bir miktar tlafar خلق ديلا üstümüze bir nece diye bir mahru bir zulüm içinde yaşadık حقımız alanda bizim istihkakımız daha gün sevi sükaniye göre daha güyüt lafların çok derecesi gitti. Bir kere sizi yani zan olur muhafazadan çok bir büyük devriz olur. Mına hazırlandıyız inşallah ister lafların ister Türkmen mantıklarının özel bir şekilde diye hakkı gitmesin her kişi alsın derecet ol fiyasının içi akıda olur her mantıkıya. بس قال على بر بو عقد تنسيل عشي بو على قال له بس جيت تستفسر إلى هذا وني يدبين عقد مصولة يعني نيناوية وني يدبين ده حاسب تربية فقط يوه وني بس قال بالشكل ده محافظة عنن ده محافظة عنن تخصص محافظة قاخت بيرد دقز دقز بين تربية جزل دقز بين تربية هذا قلع عنده كامل دوائر الدولة دوائر الدولة ده جزل özleri ile mişle koymuş la bir programmış neşkil vaz ile bu şey derecatı derecatı vaz ile mişle özlerinin şeysine hasab ihtiyacat burada hasab ihtiyacat kim tazallum ile kim mazlumiye görür içinde akdiye ve nevahi len ba's daire var merkezde yok da daire şeyde akdiye ve nevahi de tamam tamam fabez men qabl la madu جزيل. منا يعني صراحة ديدو إما نسب السكانية ولا لك حق ناصين كم سحقنا بير بغداد أرتغال ناصين لأن بو عدالة
وتشوخ شيء لاد لدي لبي لدا بدخ محرومية أورر بعس دوائر محتاج تبدأ دوائر محتاج محتاج ده بزمش أو بس دوائر دن يعني الحمد لله تشوخ شكر الله حصة وطلع مضى حسب النسب السكانية بس تعرض غمز جورا من ضى بس حق مزعل حق مزعل شيء شيء برضه قال يصير دق قزبي تربية تربية برضه نولر برابط نار رابط تدخش تسبريسز ورشن ده تحديد اولر ها تعليمات وار وانا جورا قدم لله تقديم اولر وتقديم اولر نصوينا ان دي بترفارن نسباس بغض هذا ونش بين ونش يزدا وندرت يزدا نغضايسا وحصي على وحصي وترفع على بترفع رجل اخوان بير بير شيء قوي مع مثلا او قرقوين او دياخ قبل شريخ هايسا من نار نسباسنا بخارو نسباسنا جورا شيء لا رمز من ده سيطر على خمشية قوي ما رخش بله هاسي هاسي لن نفوسنا جري يرز عدد سكان بيجي ورث زبر إحصائية دقيق رقم يقصى جاتر دم سيل عدم من الموارد البشرية استضافي لعدم جاتر دم يعني ما وتردم ديدم هاس نسبية عالب صاي ديدم أنا أخير نسبية عالبام بيش يوز اللي دورت بين ترافر بيش يوز اللي دورت بين اللي دورت بين كامل تلفر وزن اطراف دولة جايسة مركز وزن مركز 254 ديدم كم اللي بيشي ده بغضا كيش بشو الصنبا بالا بغضا يعني كمركز بالا منا جورة عالقته لما منا جورة دخل نزبعمز نغضا أولر عالق وزن جزال بنده متابعه بس قوي ما نخ ونربشتن نبر لف ودوراني لعسنا نا وغران سنين بيلمحل جدان شيء جدًا تعيينات وكبين شخطة طرف الكبين بنضع دي اللي قال ده جامعة يعني ما يعني بقدم لي أنا شباب لا دي اللي يوز آلت مجبر تعيين بزدان جيت دي ما بنشكل جيت سيزدان دي تسيت والله جيت دي ملا جيت جورا عمية دليلي نشكل جيت إن بنسى بالسكانية بيربته بواضحته بيلا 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 دي ده شيء من gördüm مدير التربية bir gün gelmedi madem benim gelipti. Özlerinden işittik şebeplerden. Öz مدير التربية selamadı. Mesul daireler gelmediler size değil mi? Gelmedi madem gadamızı gitti gadamızı gitti onlardan işittik. Bale. Biz o şeylerde kereci her resmi yol aydı geçerdik işte. Bale. Biz görüşmeyi sizinle bitirdik. Barisa son bir sözünüz daha bu görüşmeyi bitirmeden. Sağ olası var olasız. Allah razı olsun. Allah size kuvvet versin. ديارخ بزم ملاتمزة هردا قصة هرد تركمان بالسيزون ودنبخ إن شاء الله يعني جلن جن نردخ görüş siz işimiz bizim kapımız açıktı size de burada Musul'da او tarafarda او her isteseyiz her bir şey olsaydı biz orada hazır olduk yani güvenin bize إن شاء الله جلن günler biz bileyiz çayı إن شاء الله sağ olun var olun Lilyar Hanım Nina ve il meclisi üyesi bize vaktiz ayırmağız için sizle çok görüşmeleriz var. Başınız çok çok işleriz var. Çok yoğunluk var üstünüzde. Buna rağmen ilerledik sizden vaktinizden Allah bu görüşmeyi yapın. Sağ olun var olun. Sağ olası var olun. Aziz ve sevgili Türkmen televizyonuna bakınlar buraya kadar bitti. Görüşmemiz bekleyin bizim gelen günler tekrar sizden olduk. O günlere kadar sizlere Allah'a ısmarladık.